Ermənistan baş naziri Nikol Paşinyanın maraqlı görüntüləri yayılıb. Kanal 13 publika.az istinadən xəbər verir ki, sosial şəbəkələrdə paylaşılan kadrlarda hökumət başçısının parlament iclası zamanı təsbih çevirməsi əks olunub. Videonu Erməni Qanunverici Məclisinin bugünkü iclasında qeydə alındığı bildirilir. Qeyd etmək istərdik ki, Nikol Paşinyan hər dəfə öz siyasi səhvlər buraxmağı ilə gündəmdən düşmür. Həmin görüntüləri sizlərə təqdim edirik.